Ermənistan strateji baxışını dəyişsə, bu özünün xeyrinə olacaq. Cənubi Qafqaz kiçik bir bazardır və Ermənistan da potensialından istifadə etməsi üçün qonşularla normal münasibət qurmalıdır. Bu barədə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə COVID-19-dan sonraki dünya mövzusunda keçirilən Global Bakı forumunda prezidentin köməkçisi Hikmət Hacıyev bildirib. Onun sözlərinə görə Ermənistan Zəngəzur dəhlizi vasitəsilə dənizlərə çıxış əldə edə bilər. Azərbaycan Ermənistana təklif etdiyi sülh təklifinin cavabını gözləyir. Artıq Qarabağ Azərbaycanın daxili işidir. Ancaq Ermənistan və Azərbaycan arasında birbaşa münasibət, əlaqə yoxdur. Zəngəzur dəhlizinin açılması regionda nəqliyyat əlaqələrinin bərpa olunmasına təmin edəcək. Azərbaycan Ermənistanla sərhədlərin delimitasiya və demarkasiyasına başlanmasını, sülh müqaviləsinin imzalanmasını istəyir. Bir daha vurğulamaq istəyirəm ki, Fransa və Almanya arasında olduğu kimi, Azərbaycanla Ermənistan arasında da sülh müqaviləsi imzalanmasını istəyirik. Birinci Qarabağ müharibəsində 4000 azərbaycanlının itkin düşməsinə də diqqət çəkmək istəyirəm. Azərbaycan bu insanların taleyi ilə bağlı Ermənistandan cavab gözləyir. Digər tərəfdən, işğaldan azad edilən ərazilər minalanıb. İndiyə qədər verilən mina xəritələri yalnız 25% dəqiq olub.